Salam dostlar, hər vaxtınız xeyir. Bu günləri çalışacağam fərqli bir video çəkim. Bu gün ayın 25-idir. Ayın 26-sı mənim ad günümdür. 26 vaxtım olmadığına görə 25-i bu videonu çəkməyə qərara gəldim və inşallah maraqlı bir video aldıraram. Video nədən ibarət olacaq? Oturan müştərilərimə bu gün ad günümdür deyəcəm və onlara tort təqdim edəcəm. Görək kimi qəbul edəcək, kimi qəbul etməyəcək. Çalışacağam hamıya təklif etməyim. Kim ünsiyyətcildirsə o insanlara təklif eləyəcəm. Hal-hazırda 9111 açmışam, Uber-də açacağam. Hansına müştəri çıxacaq, hansına cəhd edib deyə biləcəm, onu inşallah irəliyən zamanda görərik. Tort almışam, tortum hazırdır, böldüm. Adına razına qavlar almışam. İnşallah könlündən keçən mənim bu ad günümdə, ad gün tortumu yemək istəyən müştərilərə təqdim edəcəm. Video uzun alınacaq, qısa alınacaq bilmirəm dostlar. Nə qədər bacarsanız izləyəsiniz, yəqin ki uzun bir video alınacaq. İndi çəkiliş olacaq və yaxud da müştərilərin sözləri olacaq. Çox güman ki, uzun bir video alınacaq. Ona görə indidən bəri başdan üzr istəyirəm. Nə qədər bacarsınızsa o qədər izləyin. Bir fərqli video olsun deyə bu addım attım. İnşallah başarılı olar. Başlayaq şimdən. Demək dostlar, 9111-dən sifariş götürdüm. Hal-hazırda müştəri gəlir, xanımdır. Walmart-ın qabağından götürdüm. İndi gözləyirəm gəlsin. Görüm əgər ünsiyyətcil bir insan olsa, ona təqdim edəcəm. İnşallah səhər ilk müştərimdir və ilk müştərimə də bu təklifi verəcəm. Əgər alınsa. Dostlar, xanım müştəri idi. Təklif edə bilmədim, uşağı ilə idi. Uşağı biraz xəstə idi. Düşündüm birdən baxma, həkimə gedirdilər yoxsa nə bilmirəm, nəsə, onun üçün təklif eləmədim. İndi 9111-lə gəldim, demək 4-cü mikroayından gəldim, 4-cü mikroayından bu 5 mərtəbədə şahmat məktəbi tərəfə gəldim. 4 manat 60 qəpik idi, 5 manat verdi, məsafə də 8-10-2 kilometr məsafə gəlmişəm. Şəhər sakitdir, müsadcə, yəni elə sıxlıq da yoxdur, bu günlər 6-cı gündür, ayın 25-i. Hələ ki, sakitçilikdir, işimizə davam edirik. İndi burada bir dənə dəyəcək yerim var, ona dəyim və işimə təzən davam edəcəm. Demək belə dostlar, xeyli vaxtı gəlmişəm bu 28 tərəflərə. Xeyli vaxt gözləyirəm burada, müştəri yoxdur. İndi Uber-dən çıxdı, gedirəm indi müştərimizi götürməyə, hələn bilmirəm kimdir. Görüm də inşallah ünsiyyətcili bir insan olar, ona tort təklif eləyərəm. Belə getsə, deyəsən bu günləri heç bir müştəriyə tort verə bilməyəcəm. Axırda aparıb özüm deyəcəm. Gedək müştərimizi götürək. Bu gün çox zəifdir, 6-cı gün həqiqətən də çox zəifdir. Boşluq kimi bir şeydir. İşləyək görək. Vəziyyət necə olur? Gəldim, çatdım ünvana. Yerində vurdum. Yəni deyirəm, Uber-dən götürmüşəm sifarişi. Yerində vurdum, müştəri bildirdi ki, gəlir. Gözləyək görək kimdir? Demək, Bülbül prospekti 63-dən gedir Xocalı prospekti 55-ə. Beş onda dokuz kilometr məsafədir. Hal-hazırda gözləyirəm. Görək, müştərimiz kimdir? Gəlsin, davam eləyərik. Bu müştərini də gətdim, düşürdüm. Demək, elə olan qalan xırdamı da buna verdim. İndi bəsəcə xırdasızam. Uber-də, təzə 5-16 kilometr yol gəldim, 2 manat 20 neçə qəpik yazdı, 7
20 qəpik deyək, 80 qəpikdə balansa yaldı, 34-də. Çox ucuz aparır da Uber. Çox maraqlı bir şeydir. Uber Azərbaycanda bu dərəcədə. Belə deyildi, 3 manat verdi müştəri. Uber yenə açıqdır. Bu müştəri də təklif eləyə bilmədim, çünki baxdım çox belə biraz necə deyim, problemli, elə bil sıxıntılı bir insan idi. Nə mənada, yəqin problemi var idi, nə etsə, çox fikirli bir insan idi. Ona görə heç ünsiyyət qura bilmədik. İnşallah gün ərzində heç olmasa 1-2 müştəri çıxar ki, o müştərilərə mən təklif eləyə bilim. Yoxsa tortu elə aldığım kimi də aparacam, özüm yiyəcəm. Belə dostlar, hələ ki işə davam edirəm. Səhər çıxmışam, 2 dənə sifariş aparmışam. Biri 9111-dəndir, biri də ki Uber-dəndir. Çox zəifçilikdir. 6-cı gün bu qədər zəifçilik olurdu, amma 6-cı gün bu qədər olmurdu. Çox maraqlıdır. Görək gün ərzində necə olacaq. Bu dəqiqə 9111-də bütün sifarişlər 2 dənədir. 2 sifariş var. Maraqlıdır, bir dənə maksimum açsaq elə belə. Görək maksimumda vəziyyət necədir. Maksima atım. Avtodan. Şəhər. Bütün sifarişlər, maksimumda bütün sifarişdə 26 dənədir. Demək, burada indi bir dəqiqə bir sifariş var. 34 kilometr məsafəni maksim verir 10 manat 20 qəpiyə. 10 manat 20 qəpiyə. Demək, bunun 12%-ni hesablasaq, 1 manat 20 qəpiyini çıxacaq. 12%-nə görə bir də operatorun təyin etdiyi 20 qəpik orada 1 manat 40 qəpik. Kilometrəcə bu 34 kilometrə 12 manat verir. 34 kilometrə. Nəsimi rayon polis idarəsindən gedirsən Təbriz küçəsi 96 Heydər Əliyev mərkəzi. Sonra yenidən Xəzər prokurorluğu Mərdəkana. Oha. Bu sifariş götürmək üçün gələk maşınınız hava ilə işləsin dostlar. Yəni, heç nə, bunların üstünə yelkən qoyun, külək vursun, aparsın, gətirsin sizi ki, sərf eləsin. Maksim bərbat günlərdir. Maksimi eləcə söndürmüşəm, avtotəyənədə eləcə açıq saxlayacam, gün ərzində baxacam sifarişlərinə bir az. Onsuz da bilirsiniz, nə günlərdir maksim. Bərbat qiymətlərə müştəri. Müştəri üçün sərf eləyir, sürücü üçün heç sür sərf eləmir. Hal-hazırda 9111 və Uber-nə işləyirəm. Görək necə olur. Heç nə, heç olmazsa bir dənə müştərim olsun, belə ünsiyyət qura bilim və ona mən tort təklifimi edə bilim. Hələ ki, müştərim yoxdur. İşə davam. Demək, dostlar, elə durduğum yerdən biraz qabaqda Uber-dən yeni sifariş çıxdı. Gedim, onu götürüm. Görüm kimdir, hara gedir. Bu dəfə görək ünsiyyətçi bir insan olacaqmı? Biz də öz istəyimizi həyata keçirə biləcəyimi baxaq da qismət. Hələ ki, gedirəm müştərini götürüm yaxında adamla. Demək, dostlar, gətdim bu naqdsız ödəniş idi. Dən oğlan idi. Demək, minməmişdən qabaq videoyu pauza vermişdim, amma ekran açıq vəziyyətdə qalmışdı. İnsanlar niyə belə bu dərəcədə, yəni, agresiv deyim, nə deyim. Nəsə, yəni çəkilik getmirdi də. Sonra gördüm, yəni oturdu. Belə də ki, istəsəm çəkilik apara bilərəm. Maşın mənim şəxsi özümündür. Öz təhlükəsizliyim üçün eləyərəm onu. Yəni, heç kəs mənə itiraz eləyə bilməz. Sadəcə insanları şey eləmək istəmirəm də. Biraz belə deyim, narahat eləmək istəmirəm. Nəsə, otdu pauza vəziyyətdə, amma ekran açıq idi, kamera pauzadaydı. Ekrandan, kameradan birbaşa çıxdım. Yəni, çıxanda da dün səs gəlir, yəni çəkiliş artıq sönür də. Biraz getmişdik, oğlan başladı özünü biraz şey aparmağa. Sən hara gedirsən, sən neynirsən? Dedim, hara gedirsən, hara lazımdır, doğru, təhsil naziri tərəfə gəlirdi. Təhsil naziri tərəfə gəlirdi.
Gəldim, şey elədim, düşürdüm. O bayaq o nə idi, çəkiliş aparırdın. Dedim, nə çəkilişi? Çəkilişə də aparmırdım. Və sən, deyirəm, mənə qayıtdım, dedim, sizin nəyinizi çəkəcəm. Mən də belə qayıtdım, dedim. Gördüm, insan problemli insandır da. Ha, dedim, ya, belə ürəyin narahatsa göstərə bilərəm. Yəni, özümü çəkirəm, sənə çəkməyimə ehtiyacım yoxdur. İnsanlar bu qədər, niyə? Agresiv davranır, çox maraqlıdır. Gəlin, sən bu insana deyən ki, bu günlər mənim ad günümdür, sizə tort vermək istəyirəm. Aha. Bəlkə də adamı boğar ki, mənlə məzələnsən. Balaca bir, az yaxşıdır bir insan idi, özünü bu dərəcədə agresiv aparır ki, gələcəyə inanılacaq, Allah bilir. Belə müştərilər çox olur, dostlar. Deyəsən, bu günləri tort vermə söhbətini yığışdıracam. Alınmayacaq bu günləri, mən belə düşünürəm. Hələ ki, üç insan minib, bir xanım ki, oğlan və hər ikisi, hər üçü, bu axırıncısı vafşım agresiv idi. Qalan obsilər, yəni birinci minən xanım uşaqlı idi, uşaq xəstə idi, ona görə təklif eləmədim. İkinci, biraz problemli idi, nəsə işi ilə bağlı sıxıntıları var idi deyəsən, ona görə demədim. Buna da elə istəyirdim ki, biraz ünsiyyət qurum, gördüm, bu vafşım çətin bir insandır, ona görə İmtina elədim. Heç nə dostlar, belə. Hələ ki işləyirəm. Gəlimizi düşürdüm. 4.5 kilometrdir. 2 manat Uber-də. 4.5 kilometr. 3.5 idi, nə idi? Yadımdan çıxdı, mən baxdım, üzr istəyirəm. 88 qəpikdir, bir ingilis funtu 2 manat 23 qəpik, 100 rus rublu 2 manat 75 qəpik, 4 lirəsi 29. Nəsə, başqa sifariş çıxdı dostlar, qəbul elədim Uber-dən, gedirəm onu götürməyə. Görək bu müştərimiz kimdir? Bu günlər deyirəm də, nəsə. O, bayaqçı xanım idi, o da tələsirdi, heç ümumiyyətlə. Elə belə, yəni, ünsiyyət oldu, universitet haqda ən yüngül var, tələsirdi. Əndi gedim, müştərimiz kimdir, bu da yaxınlandı. Gedirəm götürməyə hal-hazırda. Dəsən bu günləri gecə də gec yatmışam, saat 3-də. Səhər də tezdən durmuşam, saat 7-də işləmiş. 4 saat olar-olmaz yatmışam. İndi əməlli başda yuxum gəlir. Amma saat 2-yə işləyibdir. Biraz işləmək istəyirəm saat 3-4-də kimi. Ondan sonra qayıdacam evə, sabahlarda ad günümdür, sabaha hazırlaşacam inşallah Allahın izniyle. Gedək bu müştərimizi də götürək. Bu da 3.10'da 3 kilometrlik bir məsafədir dostlar, Uber-dəndir. Hala qiymət yoxdur, nağdı ödənişdir. Gözləyirəm müştəriyə, yerində vurdum, gəlirəm, bildirdik gəlir. Gözləyəcək kim gəlir? İnşallah güləriz, mehriban, ünsiyyətli bir insan olar da bu 3-4 nəfərin stresini, yəni bu müştərilə danışaraq heç olmasa biraz rahatlaşmaq olar. Bu günləri mənim qismətimdən nəsə belə də deyəsən. Heç belə bir günüm olmamışdı ümumiyyətlə. Gündə bir dənə, iki dənə, bir dənə, iki dənə çıxar, çıxmazdı. Elə gün olurdu, ümumiyyətlə çıxmırdı. Gəldim müştərimizdə. Müştərimizi də düşürdüm. 2 manat, əslində 3 manat idi sifariş. 1 manat yasamal. Demək 1 manat 83 qəpik elədi. Xırdam yox idi, 2 manat xırdam var idi. Qəpik vermək istəyirdim və bildirdi ki, qəpiyə ehtiyac yoxdur. Dedim, yəni başqa cür sizə mən 3 manat qaytara bilmirəm, 5 manat vermişdi, deyib yoxdur, 2 manat verin. 2 manat verdim, yenə də qaldım xırdasız. Dəhşət, bu günlər dəhşətdir məndə. Görək, axırı necə olur. Tək ki, axıra xeyirli olsun, mahnı yadından çıxıb səssiz qalxıb yuxarı. İnşallah, inşallah da müəllif hüquqları pozulmuş, xəbərdarlığı gəlməsə yaxşı olar. Hələ ki, gözləyək başqa müştəri. Ümumiyyətlə, artıq hər dəfə deməyəcəm, çünki baxıram mümkün deyil,
Çox cəhd eləmişəm, ümumiyyətlə dostlar, müştərilərlə ünsiyyət quraraq çəkim. Azərbaycanda bu mümkün deyil, həqiqətən mümkün deyil, tam səmimi sizə deyirəm. Çünki insanların kameraya qarşı, videoya qarşı bir aqressiyaları var. Çox maraqlıdır, bu nədən irəli gəlir, mən anlaya bilmirəm. Məsələn, hansısa bir xaric, çox uzağa getməyək, ya Gürcüstan, Türkiyə yaxın ölkələr deyək də, qonşu ölkələr deyək də. Və yaxud da Rusiya olsun, İranı deyənmərəm. Bu ölkələrdə insanlar çox sərbəstdir kamera qarşısında, amma Azərbaycanda çox həddindən artıq çox kameraya qarşı bir antisimpatiya var, deyim də. Yəni, insanlar kamera görəndə qorxurlar, ürkürlər elə bir. Belə. Demək belə, dostlar, artıq qayıdıram. Bu günlər iş çox pis oldu. Həqiqətən pis oldu. Tortu da özüm yedim. Dedim, axısı. Adı nədir? Təzə seçəndə, təzə başlayanda dedim, axırda tort deyəsən özüm yiyəcəm. Bir çidirim, özüm yedim. Neyim, başqa çarə olmadı. Həqiqətən, müştərilər çox belə... Həm ümumiyyətlə, bu günə müştəri zəif oldu. Və zəifçilikdən də əlavə belə sıxıntılı müştərilər oldu. Bir oğlan oturmuşdu, onu demişdim, yenə deyirəm, videonu çəkirdim, bir dəfə başıma gəlmişdi, bu ikinci dəfə oldu mənim. Videonu çəkirdim, pauzadaydı, çox belə qəribə bir vəziyyətdir də, mən ne çəkirsəm. Elə, qardaş elə danışdı ki, elə belə... Özəl bir qurumda da işləyir, yəni buna şəkil çəkmək, video çəkmək olmaz. Bir dəfə xanım elə müştəri narazılığım bildirmişdi. O da yəni deyirəm, çəkiliş olmamışdı, yəni çəkiliş eləmirdi. Sadəcə videonu pauzaya verib saxlamışdım, ekran açıq vəziyyətdə qalırdı. Nəsə dostlar, bu günləri heç kəsə təklif eləyə bilmədim. Yəni elə bir insan çıxmadı qarşıma ki, onu... Bu mənim ad günümdür, bu insə ad günü tortumu təqdim eləmək istəyirəm, vermək istəyirəm. Yəni, elə deyə biləcəyim bir insan çıxmadı. Ona görə də qaldı tort, özüm yedim. Apararam axşamda biraz uşaqlarla, dostlarımla bölüşdürərəm. Bu günümüz də belə. Çox heyif ki, bizdə mümkün deyil. Bəzi qardaşlar deyirdi ki, sərnişinlər də çəksən, çox gözəl olar, maraqlı olar. Yəni, həmən qardaşa indi bildirirəm ki, bax, gördünüz qardaş, mümkün deyil Azərbaycanda. Hələ Azərbaycanda bu biraz təkminləşməyib. İnsanlar biraz kameranın görəndə qorxurlar, çəkinirlər. Nə vaxtsa inşallah çəkəcəm. Sadəcə indi telefona çəkirəm, yəni üz tərəfdə kamera görünür. Action kamerayla çəkəndə çəkəcəm, yəni bilinməyəcək çəkilir, sadəcə maraqlı söhbətlər olarsa çəkəcəm. Çəkdiyim görüntülərdə də sərnişin üzünü çizdəcəm. Belə fikirləşirəm sadəcə mən. 9111 və Uber bu günlər çox zəif idi. Uberdə qiymətlər də aşağıdır, yəni bunu o vaxt qoşulanda dedim. İndi deyirəm, qiymətlər də çox aşağıdır. Bugünkü qazancıma bilmək istəyirsəniz 21 manat pul işləmişəm. O 21 manat da mənim bugünkü rəsxodumdur. Yəni qazanc kimi 1 manat. 1 manat oldu, olmadı. Artıq gedirəm, gedim evə dincəlim. Sabahları ad günümdür. Bugünlük bura qədər. Hələlik dostlar, özünüzə yaxşı baxın, kanalımı izləyin, mənə dəstək olun. İnşallah çalışacağam fərqli videolarla. Daha bir maşın tanıtımım var. Onu da çəkib sizə göstərəcəm. Fərqli-fərqli videolarla inşallah sizə